الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين سيدنا محمد وعلى آله وصحبه أجمعين. أما بعد، الله تعالى بزي ونا ona xalaqul cinna vel insa illa li'abudun. Mən cinləri və insanları yalnız mənə ibadət etmələr ziyarət. Allah Teala vaxtı, ömrü və bizə verən bu həyatı ibadəti yerinə yetirmək üçün bir sahə etmişdir. Necə ki Allah Teala buyurur, وهو الذي جعل الليل والنهار خلفة لمن أراد أن يذكر أو أراد شكورا. Gecenin gündüzün ardınca getiren ya gece ve gündüzü birbirinin ardınca getiren odur. Allah Teala'dır. Bununla mesele nedir? لمن أراد أن يذكر ibret almak isteyen için أو أراد شكورا veya Rabbinin nimetine şükür etmek isteyen, yani Allah-u Teala ibret almak isteyen için ve şükür etmek isteyen için geceni ve gündüzü birbirinin ardında yetmiş. Ve buna göre de her bir vakit, yani okulluğun hayata geçirilmeli. Yine Allah-u Teala buyurur, اَلَّذ۪ينَ يَذْكُرُونَ اللّٰهَ قِيَامًا وَقُعُودًا وَعَلَى جُنُوبِهِمْ. O kesler ki, ayak üstü olarken Allah'ı zikrederler. Oturduğu halde zikrederler. Ve uzandıkları halde zikrederler. Ve yetefekkerûne fî kalb-ı semâvâti vel ard. Onlar göylerin ve yerin yaratıcısı hakkında zikirleşerler. Diğerler ki Rabbena mâ kalem hâde bâbilen. Eyle müminsen bunlar boş yere yaratmamsan. Fekînâ azâbennâr. Sübhâneke fekînâ azâbennâr. Hakikaten sen kalp ve mükeddessen ve bizi cehennem azabından korur. Bakar Rahimullah deyir ki bu ayet esasen yani ey Adem oğladı senin bütün halların bundan ibarettir. Yani ayak üstü bacarmırsansa ayak üstü Allah'a zikredin. Ayak üstü bacarmırsansa oturarak ve oturarak bacarmırsansa uzanarak. Ve bu da Allah Teala tarafından yani bir güngüllük, bir asanlık. Ve ona göre müminde yani boş vaktiyle bir şey olmalı değil. Ve Allah Teala buyurur, قُلْ اِنَّ صَلَاتِي وَنُسُكِي وَمَحْيَاهَا وَمَمَاتِ لِلَّهِ رَبِّ الْعَالَمِينَ. De ki benim namazım da, kurbanım da ve mehyaya hayatım. Tüm hayatım ve ölümüm de alemlerin Rabbi olan Allah şükür. La şerike la, bunun hiçbir şerik yok. Ve bidâlike umir, ben buna emrolundum. Ve en evvel muslimin, ben ilk müslümanlardan. Ve mehyaya hayatım. Yani insan yani bütün hayatını ibadete çevirebilir. Ve buna göre buradan da yani Müslüman vaktini zayi etmekten korumalıdır. Menfaatsiz yere geçirmemelidir. Ve Kur'an'da birçok ayeler Müslümanın hayatında vaktin mühimliğine devalet edilir. Ve Allah Teala vaktin bir hissesine bir neçe ayeti and içir. Vel fecr, and olsun fecr vaktine. Ve leyalin aşk. Geceleri and için. وَالْلَيْلِ اِذَا يَقْشَى وَالنَّهَارِ اِذَا تَجَلَّى وَالْضُحَى. Ve hemşin Allah Teala zamanın özüne and için. وَالْعَصْرِ. Tam doğsun zamana اِنَّ الْاِنْسَانِ لَفِي قُسُرْ. Heygeten insan, bütün insanlar kusturan ve ziyan içerisindedirler. Yani Allah Teala yaptıklarına istediğini and için insanlar ise Allah'tan başkasına and için bilmezler. Ve Allah Teala bir şeye and içirse onun şerefini bilir. Ve hepsi Peygamber sallallahu aleyhi ve sellem vaktin mühimliğine dikkati yönelterek ve hepsinin insanın kıyamet günü onun hakkında sorumlu olduğunu bildirerek buyurur. Hadis ifade edici İbn Abbas radiyallahu anhümeden Kale Nebi sallallahu aleyhi ve sellem Ni'metani mevzunun fihime tefiru minennas. Yani iki nimet vardır ki insanlar bu iki nimet hakkında aldanmaktadırlar. Es-suhhatu vel ferah. Sağlamlık ve boş vaktidir. Sağlamlık ve boş vaktidir. Her birinin
ümmətdə qadın alış-verişdə şiddətli şəkildə aldanmalı deyilir. Məsələn, bir malı öz qiymətindən qat-qat artığını almaq və yaxud da bir malı öz dəyərindən qat-qat ucuzuna satmalı deyilir. Yəni, bir insanda əgər bunları ikisi də cəm olarsa, sağlamlıq da boşluğa böyük bir nimətdir. Və o görə insan bunu ahirətinə fayda verəcək şəkildə keçirməlidir. Və bəzən insan sağlam olur, amma boş vaxtı olur, gözü dağındaşdır, işləyir. Və bəzən də imkanı var, amma ona həstəlik imkan verir. Və buna görə əgər bir kimsədə bunların ikisi cəm olduğu halda, bunların ikisini ahirətinə fayda verəcək şəkildə istifadə etmişsə, o insan əməlləri tərəfindən qüsrana düşən bir kimsədir. Və buna görə də Allah Teala qiyamət gününü təğabun adlandırır, yəni qarşılıqlı aldanma günü. Və əlifə yomul cəm, yəni toplanma günü və yomul təğabun, o da təğabun günüdür, qarşılıqlı aldanmaya hər kəsə o gün aldandığı zahir olacaq. Xüsrana düşdüyü ona dəlli olacaqdır. Kafirə gəldikdə isə kafirin xüsranı imanı tətbiqliyə görə. Və imanı gətirməməsi də həqiqi xüsran da elə bilir. İnsan iman gətirməsi. O müminin xüsranı nədədir? Mümin insanın xüsranı ziyanə uğraması isə Allahı zikr etmədən keçirdiyi anlarıdır. Və insan qiyamət günü, müminlər qiyamət günü Allahı zikr etmədən keçirdiyi anlarına görə həsrət keçirəcəklər, peşmançılıq keçirəcəklər. Əgər müminlər o müəyyən anlarına görə peşmançılıq keçirirlərsə, gör onda günlərini, bütün günlərini, aylarını və illərini asiliklərə, Allaha qarşı çıxmağa sərf edənin peşmançılığı olacaq. Və burada da Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur, لَا تَزُولُ قَدَمَ عَبْدٍ قَدَمَ اِبْنِ آدَمَ يَوْمَ الْقِيَامَ حَتَّى يُسَلَامَ خَمْسٍ Və qiyamət günü Adəm övladı və ya tərəf birdəndə beş şeydən soruşulmadıqsa yerindən tərpənməyəcəkdir. An umrihi fīmə əfnə. Birinci ömründən sorulacaqdır, ömrünü halaq əzdik. İkinci, və an şəbəbihi fīmə əblə, yəni fīmə bayyâ. Yəni cavanlığını harza edir. Və an məlihi min eynə ittəsəbə və fīmə əntəqə. Və üçüncü isə malını. Hardan kazanır? Dördüncü malını harcayıp وَمَاذَا عَمِلَ ف۪يمَا عَلِمْ Ve bildiğine ne emel? Beşinci ise bildiğine ne emel? Yani bakın bu hadiste cavanlık ümumilikle ömrün içerisine girir. Cavanlık ömrün içerisine girir. Ama buna bakmayarak cavanlık hususuyla sorgulanacak. Ve burada onu bildiğin ki ömürden soruşulduktan sonra soru sual olduktan sonra cavanlık hakkında soru sualın olması cavanlık vaktinin mühimliği bildirir. Öyle insan cavanlığında sehlenkarlığına yol verirse o insan kusurlarına düşürsün. Çünkü insan cavanlığında ettiği ibadetleri kocalarından sonra edebilmiyor. Kocalarından sonra artık oruç maçlı orucu bilmiyor. Eğer namaz kılmak isteği namazı lazım şekilde kılabilmiyor. Veya da başka emelleri ziyaret etmek isteyip, hacca gitmek isteyip, ömür etmek isteyip onları edebilmiyor. Və həmçinin el mübarəsini sorulacaq və malından sorulacaq. Haldan qazanır, halaldan yoxsa haram. Və hara xərcləyir, harama yoxsa günaha asiliyyən. Və Peyğəmbər sallallahu aleyhi və səlləm bizə tövsiyə edir və bunu da bir kişiyə tövsiyə etdiyi zaman ona nəsib edərək buyurur ki, İltən imxan sən qabla qanız. Yəni, beş şey gəlməzdən əvvəl beş şeydən istifadə et. Şəbəbətə qablə haramik, qocalıq gəlməsinin əvvəl cavanlığına. Və səhhətətə qablə səhamik, xəstəlik gəlməsinin əvvəl sağlamlığına. Və inətə qablə təqrib və çatırlıq gəlməsinin əvvəl zənginliyindən. Və təravətə qablə şuğrik və məşhuriyyət səni bürünməsinin əvvəl boş vaxtından. Və həyatətə qablə məutik və ölüm gəlməzdən əvvəl həyatından. Ona görə ki, artıq insan öldüsə artıq əməl edə bilmir. Və həmçinin sağlamlıq vaxt əməl etdir, qalifiyyətsiz getməyəsə. Və ola bilsin, maniyyə çıxar. Xəstəlik ortaya çıxar, əməllər edə bilməzsən və ahirətdə də qalifiyyətsiz gedərsən.
Və həmçinin vahinətə və qarabə qablə şuhri məsuliyyət gəlməzdən əvvəl boş vaxtından. Yə, bir görüşü görə, yəni dünyada istifadə et, ahirətin dəhşətləri ilə məşğul olmazdan əvvəl. Və yaxud da indi hazırki vaxtından istifadə et, boş vaxtından səni başqa məsuliyyətlərlə yüklənməzdən əvvəl, işin çoxalmazdan əvvəl. Və binətə qablə təqrib, həmçinin varlığından, zənginliyindən istifadə et, çatırlıq gəlməzdən əvvəl. Yəni artıq qısa sədəqə verməklə, ehtiyacdan artıq olanı sədəqə verməklə istifadə elə. Olar üçün malla gedəcək. Müsibət gələ bilər, artıq malla yoxa çıxar və sədəqə verəcək bir şey olmaz. Və bu beş şeyin də qiyməti onlar yoxa çıxandan sonra bilinir. Beş şeyin qiyməti onlar artıq yoxa çıxandan sonra bilinir. Və ona görə Peyğəmbər sallallahu aleyhi və səlləm müsəlmanı həvəsləndirir vaxtından istifadə etməyə. Hətta dünyanın ən axır anları olsa belə buyurur ki, inqamət isə əgər qiyamət qoparsa, qiyamət qopduğu zaman və fi yədi əhədikum kəsilə və sizdən birinin əlində bir ağac olarsa inistəqar əllə yəqumə hətta yəmrisə hətəl yəqal və onu qiyamət qopmazdan əvvəl onu yerə batıra bilərsə, onu əkə bilərsə, onu əksin. Və həqiqətən vaxt insanın ömrüdür. Vaxt ömür. Allah üçün keçirdiğin anlar senin vaktinden hesap olunur, senin hayatından hesap olunur. Ama başka vaktler ise senin hayatından hesap olunmur. Bakmayak ki insan vaktini heyvani hayat olarak sürür, yemekte, içmekte, eğlenmekte o insan hayatından sayılmır. Ve buna göre İmam-ı Rahimallah buyurur ki, o insan ki vaktini gaflette ve şehvette və batil arzularda keçirir, o insanın ölümü onun üçün həyatından daha xeyirdir. Həyatını qəflətdə, şəhvətdə və batil arzular içərisində keçirirsə, o insanın ölməsi onun üçün daha xeyirdir həyatından. Və buna görə insan bilməlidir ki, dünya üçündür. Dünən, bugün, sabah. Artıq dünən keçir. Dünən özündə olanlarını artıq qurtarır. Sabaha ümid yoxdur. Ola bilsin, sabaha çatmadın. Və bugünə gəldikdə isə, bugün sənin. Yəni, bugündə əməl et. Yəni, Ədəm innəmə əntəyyəm. Yəni, ey Adəm oğladı, sən günlərdən ibarətsən. İzə zəhəbə yəvmün, zəhəbə qabud. Yəni, bir gün getdisə, sənə artıq bir hissən gedir. Və bunu görə İbn-i Qayyim Rəhməlullah buyurur ki, İzaətul vaqt əşəd minəl-məv. Yəni, vaxtın zay edilməsi ölümdən daha şiddətlidir. Vaxtın zay edilməsi ölümdən daha şiddətlidir. Niyə? Ona görə ki, ölüm insanı dünyadan və dünya əhlindən ayırır. Amma vaxtın zay edilməsi insanı ahirətdən ayırır. Əgər biz vaxtımızı Allaha ibadətdə keçiriksə, Allah Taalanın Quranda zikr etdiyi anlar gəlib çatdığı zaman peşman olmaz. Allah Teala Kur'an'da buyurur ki hatta ila ca'ahadakumul mautu qala rabbir ci'un. Onlardan birine ölüm gelip çattığı zaman diyecektir ki ey Rabbim beni kaytarın. Le'alli a'mel salihan fî mâ tarak. Olabilsin ben terk ettiğim amellerin mukabilinde yakışı ameller görürüm. Salih ameller işleyerek. Allah Teala buyurur ki kelle, hayır. İnneha kelimetun huve qâiluha. Bu sadece onun dediği bir boş sözdür. وَمِنْ وَرَائِهِمْ بَرْزَقُونَ اِلَى يَوْمِ يُبْعَثُونَ Onların karşısında kıyamet gününe gelen yani bir barzak, yani hayat var. Ve hemşin insan vaktini hem itaatte hemşin de malını da yakşı yere sert etmekte geçirilmeli. Ve Allah Teala münafıkın suresi 6. ayelerden buyurur ki وَاَنْتِقُوا مِنَّا رَزَقْنَاكُمْ مِنْ قَبْلِ اَنْ يَأْتِي أَحَدَكُمُ الْمَوْتِ فَيَقُولَ رَبِّي لَوْلَا أَخَّرْتَنِ إِلَى أَجَلٍ قَرِيمٍ فَأَصَّدَّ وَأَكُمْ مِنَ الصَّالِحِينَ Birinizin ölümü gelip çattığı zaman ey Rabbim, mənə mühlet bir, mən sədəqə verib salih kimsələrdən olaram dememişdən əvvəl verdiyimiz ruzidən xərcləyin. Verdiyimiz ruzidən xərcləyin.
وَلَنْ يُؤَخِّرَ اللّٰهُ اَجَلْ نَفْسًا اِرَجَاءَ اَجَلُهَا Və bilin ki, bir kəsin əcəli çatdığı zaman Allah-u Teala ona müddət verməz. Yəni, artıq bu ayələr xatırladır ki, insan vaxtında ibrət almalı, vaxtında faydalanmalı, vaxtında pişman olmalı. Və həmçin, nə qədər o sözlər deyiləcək, o sözlər deyilməzdən əvvəl. Rabbənə, absarına və səmiğlə, ey Rəbbimiz artıq eşitdir, gördük. Təvcihlə nəməl salihəl, innə mürqinu, mən bizi dünyaya qaytar və biz salih əməllər istəyəcəyik. Və biz yədinlə inanmalardan olacaq. Və həmçinin başqa ayə Allah Teala buyurur ki, Əxricnə nəməl salihəl, qeyrələdi künnə nəməl. Və bizi buradan çıxar, cəhənnəmdən çıxar və biz yəni salih əməllər istəyəcəyik. Dünyada etdiyimiz əməllər yox, başqa salih əməllər istəyəcəyik. Və Allah Teala da buyurur, اَوَلَمْ نُعَمِّرْكُمْ مَا يَتَذَكَّرُ فِيهِ مَنْ تَذَكَّرَ وَجَاءَكُمُ النَّذِيرُ Və biz sizə böyük ibrət, nəsihət qalasını kimsənin ömrünü vermədik mi? 18 yaş, 20 yaş, 40 yaş, 60 yaş vermədik mi? وَجَاءَكُمُ النَّذِيرُ Və sizə xəbərdar edici də gəldi, peyğəmbərlər də gəldi. Allah Teala da istəyirəm ki, bizim hər birimizi vaxtımız faydalısından etsin, və işli faydalılardan etsin. Bizi Allah Teala buyurur, əlləmin يستمعون القول ويتبعون احسنه اولئك الذين هداهم الله واولئك هم المفلحون اولئك هم اولو الالباب وكسلر ki sözü dinleyenler ve onun yaxşına tabi olanlar onlardır ağız sahipleri onlardır doğru yolda olan kimseler sonra Muhammed'e malik